Abunəçilərim və kanalın qonaqları, bugün sizinlə sous hazırlayırıq ətin, balığın yanına. Bu, deməli, gördüyünüz kimi zoğal və gavalıdan hazırlanmış bir sousdur, amma mən bunu acı eləyəcəyəm. Gavalı turşda ola bilər, şirində ola bilər. Çox şirindirsə, zoğalın çox eləyərsiniz. Yox, istəyirsinizsə tam turş olsun, biz sizin də zoğal turşusu da hazırlamışdıq. Elə onu götürüb ona qata bilərsiniz bu ədəbatları. Və hazırladığımız meyvələrin üstünə bir 50 ml su əlavə edib qoyuruq ocağın üstünə, bişir. Sonra aşı üzərindən keçirdirsiniz. Tumu, dərisi orada qalır. Dediyim kimi, zoğal turşusunda bunu eləmişdik. Burada təkrar eləmək istəmədim. Məndə hazırı var və İndi onun içərisinə ədəvatları əlavə eləyəcəm. Gördüyünüz bu əzilmiş sarımsağdır. Duzdur. Yarım çay qaşığı güldəfnə, bir çay qaşığı keşniş toxumu və muskat rəndəsi var idi məndə yarım çay qaşığı. Onu da əlavə elədim. Daha heç bir şey əlavə eləmirəm. Çünki gavallarım şirin idi, çox turş deyildi, zoğal isə turş idi, ona görə bir-birini elə bil ki, tama gətirdilər. İki dilim acı istiot kəsirəm, qırmızı və yaşıl atıram içərisinə. İndi bunu blenderlə əzəcəyəm, çünki bişirdiyim artıq soyuqdur, mən onu əzə bilərəm. Blenderlə qəşəcə əzirəm və mütləq tamına baxmalısınız. Tamına baxın, görün acılığı sizi qanə eləyirmi, eləmirmi. Videonu paylaşmaq da yadınızdan çıxmasın ki, məni də qanı eləsin bizim bu işlərimiz. Tamına baxıram və görürəm ki, acılığı yox, acı deyil. Deməli, iki dilim də kəsdim və atdım. Yenə də bunu blenderlə əzəcəyəm, daha doğrusu əl blenderi ilə yaxşıca əzirik. Həm, deməli, ipək kimi olur xırdaları. Tamamilə əzilir, həm də ki, istiot da qarışır. Tam bilirsiniz ki, tam necədir, həm ədəvatlar qarışır, həm istiot qarışır və bu cürə bir, deməli, bizim sousumuz alındı. Çox ləzzətlidir, lakin desəz ki, acıdır, onda acı biber qoymayın və salam. Onda da çox ləzzətli alınır. İnandırıram ki, sizin də xoşunuz gələcək. Hətta çörəyin üstünə sürtüb, elə belə yiyəndə də adama ləzzət verir. Ən çox da qara çörəyin üstünə. İndi isə sizinlə xudahafizləşirəm videonu paylaşmağı, kanalımı sevirsinizsə, xoşunuz gəlirsə, baxırsınızsa, abunə olmağı unutmayın və zəng işarəsinə basın. Sağ olun, sağlıqla qalın, ruzu bərəkətiniz bol, canınız sağlam olsun. Gələn videolarda görüşənə qədər xudahafiz.